Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Türkiye'li müğənnis Seda Sayan'ın aparıcılığına etdiyi Sabahın Sultanı Seda Sayan verilişində Xudayar təsnifi səsləndirilib. Axşamaz xəbər verir ki, Star TV-də yayımlanan proqramda qonaq olan saz ifaçısı Sərkər Şəmkirli 2-ci Qarabağ müharibəsində adını qəhrəmanlar sırasına yazdıran şəhid Xudayar Hüseynzadəni xatırlayaraq, vətən uğrunda canından keçən igidlərimizə, rəhmət qazilərimizə isə şəfaat diləyib. Qeyd edək ki, xalq artisti Əli Baba Məmmədovun müəllifi olduğu mahnı daha əvvəl Vətən Yaxşıdır adlanırdı.